Biləsuvarda sakinlər yolu bağlayaraq etiraz aksiyası keçiriblər. Onların qaz və təqaüd problemləri olduğu bildirilir. Vətəndaşlar avtomobillərin hərəkətlərini məhdudlaşdırıblar, hadisə yerinə polis əməkdaşları gəlib. Təfərrüatlar video görüntülərdə. Biləsuvarda yolu bağlayıblar, mitingdir. Mitingdir, miting. Yolu bağlayıblar, Biləsuvar körpünün yanındakı yolu. Ara girirsən. Vurdu, vurdu arvada. Bana, baka, baka. Yok, buradan siz. Polisler de geldi. Polisler de özünü koyacak. Thank you.